Ağac yaşkən başını əgər misalını bu uşağa aid etmək istəməzdik. Ancaq hər vərdişə körpəlikdən yiyələnmək daha məqsədə uyğundur. Elə biz də balaca qəhrəmanımız Eminin ta körpəlik vaxtlarından etdiyi idmanın nəticəsini gördükdən sonra bu qənaətə gəldik. Sümük yalnız körpəykən edilən müxtəlif idman hərəkətlərindən sonra hər tərəfə beləcə rezin kimi əyilə bilər. Çünki hərəkətlərin mütəmadi təkrar olunması nəticəsində bədən elastikliyə öyrəşir və bu şəkildə inkişaf edir. Etdiyi müxtəlif hərəkətlərlə təkcə böyükləri deyil, öz yaşlılarını belə təəccübləndirən Emin, əl barmaqlarını biləyinə çatacaq qədər qatlaya bilir. Hətta çiyin sümüklərini dəri altından çölə çıxaracaq formaya salır və balaca bir qutuya girəcək qədər kiçilə bilir. Elə bu qabiliyyətləri də onu yaşıtlarından çox fərqləndirir və uğurlarının əsas mənbəyidir. Azərbaycan, Azərbaycan, qəhrəman evladın şanlı vətəni. Aldığı diplomlar, fəxri fərmanlar, medallar onun idmanda qazandığı nailiyyətlərin nəticəsidir. Ancaq Emin aldığı mükafatlarla kifayətlənib dayanmaq fikrində deyil. O, daha böyük uğurlar qazanmaq üçün hər gün məşqlər edərək yeni nələrsə öyrənir. Məşqçisi də ondan çox razıdır və onun parlaq gələcəyinə ürəkdən inanır. Balaca qəhrəmanımız isə gələcəkdə bir-birindən fərqli qeyri-adi hərəkətlərlə hər kəsi təəccübləndirəcəyinə söz verib.